Qaçmaz rayonunda 1973-cü il təvəllüdlü Tural həmkəndlisi Rafiqi bıçaqlayıb. Ötən il avqustun 12-si axşam saatlarında Tural yaşadığı Qaçmaz rayonunun kəndindəki evində həmkəndlisi Rafiqlə yeyib içib. Sərxoş olan Turalı yuxu tutub. Gece saat 1 radələrində arvadı Şövkətin yatdığı otaqdan səs eşidib. Yuxudan oyanıb və arvadının olduğu otağa keçib. Arvadın Rafiq ile cinsi əlaqədə olduğunu görüb. O otaqdakı masanın üstündən götürdüyü mətbəx bıçağı ilə Rafiqin sol gicgah və qarın nahiyələrindən vurub. İstintaq orqanı tərəfindən Turalın barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Tural ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, ailə üzvləri ilə birlikdə yaşayır. Rafiq həmkəndlimdir. Təxminən 8 ildir bir-birimizi tanıyırıq. Avqustun 12-sində saat 21 radələrində Rafiq evimə gəldi. O gələndən sonra oğlum sahibə pul verdim və bir şüşə 700 litrlik araq alaraq gətirməsini tapşırdım. Rafiq ilə yataq otağında oturub yeyib içdik deyə Tural ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs qeyd edib ki, daha sonra Rafiq özü mağazadan 3 ədəd spirtli tərkibli qo içkisi alıb gətirib. Onları da içdik. Təxminən saat 23 radələrində Rafiqi yola saldım. Sonra yataq otağına keçərək yatdım. Saat 1 radələrində yan otaqdan səs eşitdim. Həmin otağa keçdim və işığı yandıranda otaqda arvadım Şövkətlə Rafiqin cinsi əlaqədə olduğunu gördüm. Özümdən asılı olmadan otaqda olan masanın üstündəki bəx bıçağını götürüb Rafiqi 2 dəfə vurdum. Rafiq mənə müqavimət göstərmədi. İstifadəmdə olan mobil telefonla Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurdum və hadisə barədə məlumat verdim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Rafiqin sözlərinə görə Turalın ailəsi ilə daha əvvəl dənizə gediblər. Dənizə gedəndə Rafiqin arvadı Şövkət məndən xoşu gəldiyini dedi. Onun sözlərinə ciddiyə almadım. Avqustun 12-sində saat 20 radələrində kətdə Vəli adlı şəxsin çayxanasında çay içəndə Turalın oğlu sahib yanıma gəldi və atasının məni evə çağırdığını dedi. Mən də getdim. Tural bir şüşə araq alaraq gətirməyimi deyəndə etiraz eləmədim. Bir şüşə 700 litrlik araq aldım. Birlikdə içdik. Daha sonra Şövkət 6 manat pul verərək 3 ədəd spirtli içki tərkibli qo içkisi alıb gətirməyimi istədi. Onu da alıb gətirdim. Bu içkiləri də içdikdən sonra Tural uşaqları ilə yatdıqları otağa keçdi. Mən də Şövkətlə birgə yan otağa keçdik. Orada Şövkətin razılığı əsasında onunla cinsi əlaqədə oldum. Şövkətlə cinsi əlaqədə olanda qəflətən Tural otağa girdi. Bizi bu vəziyyətdə gördü. Heç bir söz demədən masanın üzərindən bıçağı götürərək əvvəlcə başımdan, sonra qarnımdan vurdu. Şövkət otaqdan götürdüyü dəsmalı qarnıma qan axan hissəsini tutmaq üçün mənə verdi. Mən də köynəyimi götürərək evdən çıxdım deyə zərər çəkmiş ifadəsində göstərib. Cinayət işi üzrə şahid qismində ifadə verən Şövkət qeyd edib ki, Tural onunla 2004-cü ildə rəsmi olaraq evlənib. Bircə nicatdan iki oğlan övladımız var. Rafiq həmkəndlimizdir. O mənə söz atır, müxtəlif təkliflər edirdi. Adımın ləkələnməməsi üçün bu barədə ərim Turala heç nə demədim. 2022-ci ilin iyul ayının əvvəllərində Rafiqin at arabası ilə ailəmizlə birgə dənizə getdik. Dəniz sahilində Turalla Rafiq spirtli içki qəbul etdilər. Rafiq dəniz sahilində məni qucaqlayaraq zorla cinsi əlaqədə oldu.
Turalla Rafiqin arasında dava olacağından qorxdum və bu barədə ona demədim, deyə Şövkət ifadəsində göstərib. Şövkətin sözlərinə görə, avqustun 12-sində saat 21 radələrində Rafiq bir şüşə araq onlara gəlib və Turalla araq içiblər. Sonra Tural 3 ədəd qo içkisi alması üçün Rafiqə pul verdi. O da həmin içkiləri alaraq gətirdi. İçdikdən sonra Tural Rafiqi yola saldı. Rafiq gedəndən sonra Tural uşaqlar yatan otaqda keçdi və onlarla birlikdə yatdı. Mən yemək yediyimiz otaqda qabları yuyaraq yığışdırandan sonra həmin otaqda döşəmənin üstündə yer saldım. Saat bir radələrində Rafiq yenidən qayıdıb bizə gəldi. İçəri daxil olan kimi paltarlarını soyundu. Boğazımdan tutaraq mənimlə zorla cinsi əlaqədə oldu. Tural'ın oyanacağından ve Rafiq'le dalaşacağından korktum. Buna göre sesimi çıkartmadım. Biraz sonra Tural oyanarak biz olan otağa geçti. Işığı yandıran da Rafiq'in benimle cinsi alakalı olduğunu gördü. Mətbəx bıçağını götürerek Rafiq'i bıçakladı deyə Şövkət ifadəsində göstərib. Bu cinayet işine Sumqayıt Ağır Cinayetler Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Tural'ın barəsində Cinayet Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub. Ona 1 il sınaq müddəti olmaqla 3 il 6 ay şərti cəza təyin olunub. Hökmdən narazı qalan prokuror apellyasiya protesti verib. Prokuror Cinayet Məcəlləsinin 70-ci maddəsinin hökmdən xaric edilməsini istəyib. Prokurorun protestinə Sumqayıt Apellyasiya Məhkəməsində baxılıb, protestin dəlillərini araşdıran hakimlər heyəti sonda qərar elan edib. Qərara görə prokurorun protestinə əsasən apellyasiya şərti məhkum etmə cəzası hökmdən xaric edilib. Tural'ın barəsində 3 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunub, o məhkəmə zalından həbs edilib.